سمعنا ما هذا والله يا شمه الرفيجه هلا ربي صوم هلا برقات معنا برقات Thank you.
Şöyle. Mesela Məhərrəm aparır. Məhərrəmdədir? Məhərrəmdədir, kimdir rahat ol. Yaxşı. Qəşər. Qəşər. Qəşər səndədir, rahat ol. Ay, mərahat ol. O kimdir rahat ol? Bu axırıncıdır. Göt üstünə. Fırran başını özlə. Məhərrəm. Dikkat elə, yerindən tərpət onu. Geç şey verirəm! Verirəm! Ben verirəm! Bu yaşlar için en iyi bir şey görelim. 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 Kızı Ertek İkmak'ın.